Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində hədəf analitik informasiya proqramına baxırsınız. Təxminən bir il əvvəl Azərbaycan Qarabağ bölgəsindəki separatçı yuvasını, boz zonanı sözün əsl mənasında tarixin qara arxivinə göndərdi və orada separatçılığın tamamilə kökünü kəsmiş oldu. Bu, elə bir tarixi hadisədir ki, hətta bütün dünyada nümunə göstərilir. Nə üçün nümunə göstərilir? Bax, bu barədə proqramımızda bu haqda müzakirəmiz olacaq, əziz tamaşaçılar. Eyni zamanda Ermənistan deyilən bir ölkə var. Güya sülhə çalışır, sülh müqaviləsi olsun Azərbaycanla. Biz Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini tanıyırıq. Amma reallıqda hansı işləri görür? Misal üçün, Paşinyan deyilən şəxs Ermənistanın baş naziri müxtəlif illərin adını çəkir ki, o illərdə Azərbaycanla sülh sazişi imzalana bilər. Bu nə deməkdir? Üstəlik də bununla paralel olaraq Ermənistan havadarları tərəfindən silahlandırılır, ölümcül silahlar alır və o da məlumdur ki, həmin ölkələrdən gələn təlimatçılar vasitəsilə Ermənistan ordusu deyilən silahlı birləşmələr də müxtəlif təlimlərdən keçirilir. Bu da azmış kimi Azərbaycana və Türkiyəyə qarşı terror əməlləri törədilməsi üçün də müxtəlif faktlar ortalığa çıxır, hətta tələbələrdən belə istifadə olunur. Bu məlumatların mahiyyəti nədir? Ermənistan nəyə nail olmaq istəyir? Əlbəttə ki, bu məsələdə bugün proqramımızın gedişində geniş müzakirə olunacaq. Eyni zamanda Qərb çalışır ki, Qafqazlarda, necə deyərlər, yenidən qan çanağı yaşansın, bununla paralel olaraq da siyasi sabitlik pozulsun və özəlliklə də bunu nə vaxt etmək istəyirlər Qafqaz ölkələrində, Cənubi Qafqaz ölkələrində seçkilər keçirilən zaman. Azərbaycanda bu dəfə də heç bir şeyə nail ola bilmədilər. Növbədə Gürcüstandır. Nə üçün? Bax, bu sözü səsləndirdik. Proqramımızın gedişində olacaq müzakirələrdə müəyyən qaranlıq məqamlara, oynanılan çirkinli oyunların mahiyyətinə aydınlıq gətirəcək. Əlbəttə ki, qonaqlarımızın iştirakı ilə. Beləliklə, hədəfin qonaqları. Azərbaycan Parlamentinin deputatı Bəhruz Məhərəmov, xoş gəlib proqrama. Xoş gəlir. Sağ olun. Əbədi səfirimiz, Türkiyənin Azərbaycandakı sabiq fövqəladə və səlahiyyətli səfiri, İmza İctimai Birliyinin Türkiyə təmsilçisi Hulusi Kılıcı da salamlayırıq. Sayın Böyükçümüz, xoş gəlmişsiniz proqrama. Xoş gördük. Və Zaur Məmmədov, Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının müşaviri, politoloq həmkarımız, xoş gəlib proqramımıza. Zaur bəyi salamlayırıq və proqramımıza da hörmətli millət vəkilimizlə başlamaq istəyirik. Ötən il təxminən bu vaxtlarda, Bəruz müəllim, nə baş verdi? Biz proqramın girişində qeyd etdik ki, bu tarixi hadisə idi. Biz tarixi məsələmizi xatırlayırsınızsa, Prezident İlham Əliyev, Azərbaycan xalqının lideri, bu ifadəni səsləndirmişdi ki, biz tarixi məsələmizi həll etmiş olduq. O dövrə bir qayda nə baş verdiyini artıq xeyli müddət keçib, yəni xeyli müddət dediyim, bir ilə yaxın vaxt keçib, hər halda bir analiz də edə bilərik. Nə baş verdi, biz Azərbaycan milləti olaraq nəyə nail olduq? Buyurun. Təşəkkür edirəm, bir daha salamlayıram sizi də, tamaşaçıları da. Bu hadisə əhəmiyyətinə görə o qədər böyük hadisədir ki, milli çərçivədə, sərhədlər daxilində buna yanaşmaq mümkün deyil. Təbii ki, ilk növbədə o cənab prezidentin qeyd etdiyi kimi o tarixi aspektdən baxsaq, bəli, biz Azərbaycanın müstəqillik tarixində ilk dəfə ərazi bütövlüyümüzü, tam şəkildə bütün ərazilərimizdə suveren haqlarımızı məhz Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında bərpa etdik və suveren haqlarımızı bərqərar etdik. Bu özlüyündə kifayət qədər ciddi məqamdır. İkincisi, biz beynəlxalq hüququn ümumtanınmış prinsiplərində, ümumtanınmış normalarında əksini tapan prinsiplər ki var, həmin o prinsiplərin aliliyini bərqərar etdik. Yəni, burada var dövlətlərin sərhəd bütövlüyü, sərhədlərin toxunulmazlığı, ərazi bütövlüyü, dövlətlərin daxil işinə qarışılmazlığı. Bu prinsiplərin biz aliliyini təmin etdik. Üçüncüsü, çox vacib, bugün beynəlxalq humanitar hüquq deyilən bir hüquq anlayışı var, hüquq qolu var. Möhtəşəm bir hüquq sahəsidir, hüquqşünas kimi bu deyə. Amma nə qədər real yanaşılır, nə qədər ciddi yanaşılır bu hüquq sahəsinə, bu, başqa məsələdir. Buna başqa cür müharibə hüququ da deyirlər. Hərbi əməliyyatların aparılması zamanı xüsusi o qaydalara riayət olunması. Azərbaycan Prezidenti, Müzəffər Ali Başkomandanımız dünyaya humanitar hüquq dərsi keçdi. Bir nəfər mülkü şəxsin burnu qanamadı. Bir nəfər mülkü şəxs hər hansı formada incidilmədi. Bugün o
öz könüllü çıxıb gedənlər hamısı Ermənistanın özünün revanşist dairələrinin qurbanlarıdır. Və bu mənada bu çox böyük tarixi hadisə idi. Eyni zamanda gələcək nəsillər hələ uzun illər bu hadisənin əhəmiyyətindən danışacaq. Bilirsiniz, Azərbaycan vətən müharibəsində özünün ərazi bütövlüyünün böyük bir qismini bərpa etmişdi. Azərbaycan Ermənistanın məğlub edilməz olmadığını, Ermənistanın o miflərini darmadağın etdi. Amma bununla belə bizə münasibətdə bir təsir ışığı qalmışdı. O da erməni amili idi. O dırnaq arası erməni amili idi. Bizim erməni kimi bir hədəfimiz yoxdur. Bugün Bakıda da erməni yaşayır. Amma son nəticədə o separatçılar, o xunta rejiminin formatı faktik olaraq ayrı-ayrı xarici dövlətlərin, qərb imperializminin Azərbaycanın üzərinə təsir ışığı idi. Hər zaman oradakı o kuklalardan istifadə etmək, o marionetlərin gücündən, imkanlarından istifadə etmək. Cənab İlham Əliyev, bütövlükdə son 200 illik tarixə baxsaq, separatizm problemini kökündən həll edən yeganə lider kimi tariximizə düşdü. O çox önəmli cümlədir. Ən önəmli, baxın, bugün kimlərsə bizə dərs keçmək istəyir özlüyündə. Baxın, görün Fransaya, baxın, görün qərbin digər dövlətlərinə. Hansı bu proseslərə doğru yanaşa bilir və hansı bütövlükdə eyni zamanda separatizmlə nəziyyət çəkənlərə baxaq. Hansı həll edə bilir məsələsini? Əksinə, bugün dünya xəritəsinə baxsaq, separatizmin dairəsi getdikcə genişlənməkdədir. Amma Azərbaycan bu prosesi hər hansı qanqada yolu ilə yox ha, beynəlxalq hüququ rəhbər tutmaqla, hərbi, siyasi yolla kökündən məhv etdi. Ərz mən, sayın səfirimiz də etiraz eləmirsə, millət vəkilimiz madəm buradadır, bir önəmli bir soru sormaq istəyirəm. Həmin devirdə, yəni biz bir daha gedən bir proseslərin fonunda yaranmış mənzərəni gözümüzün qarşısına gətirək, nə deyirdilər? Hayküy kampaniyası dünyada. Azərbaycana qarşı, Azərbaycan etnik təmizləmə etmək istəyir, Azərbaycan gəlib orada erməniləri qıracaq, bəziləri də deyirdilər ki, Xocalı soyqırımının heyfini alacaq Azərbaycan bu cür sadə dillə ifadə etsək və bu belə baş, belə olacaq və bunun fonunda dünyada böyük bir anti-Azərbaycan kampaniyası başladılmışdı və başında da kim dayanırdı? Fransa dayanırdı, o cümlədən də digər havadarlar dayanırdı və bunun arxasında olan o dırnaqarası qüvvələr əslində isə pozucu dünyadakı nizamı, necə deyərlər, dağdan həmin o dairələr dayanırdı. Bunu da çox gözəl bilirik biz, amma Azərbaycan, siz doğru qeyd etdiniz, bütün bu prosesləri əslində həm də bir millətimizin liderinin dirayəti sayəsində və necə deyərlər, böyük siyasi gedişləri hesabına çözmüş oldu. O nə demək idi? Yəni, bu baskılar fonunda bizim liderimizin və dövlətimizin atdığı addımları bir qədər də bir ildə olsa geriyə qayıdaq, təhlil edək. Çünki bir faktı da unutmayaq. Həmin devirdə Ermənistanın baş naziri nə deyirdi? Biz Azərbaycan ərazi bütövlüyünün suverenliyini tanıyırıq. Bu məsələ insan haqları məsələsidir. Bax, hiləgərliyə də diqqət edin ifadələrə. İnsan haqları məsələsidir, ərazi bütövlüyü məsələsi deyil. Zatən Qarabağ Azərbaycan ərazisidir. Amma orada yaşayan ermənilərin hüquqları məsələsi var. Bu cür oyunlar oynayırdı və həm də səhvini etmiş oldu. Nə zaman? Sentyabrın ikisində o separatçıların güya hansısa bir seçki keçirilməsi. Bax, bütün bunları siz, Bəhruz mənim, istəyərdim o bəyanatı, təbrik məktubu ki, göndərmişdi, dırnaqarası məktub, o fonda, sadaladığım mənzərənin fonunda biz və bizim liderimiz bu vəziyyəti necə millətimizin maraqları çərçivəsində həll etmiş oldu? Deməli, bir məqamı deyim, Azərbaycan ərazi ölçülərinə görə dünyanın seçilən dövlətlərindən deyil. Hələ əksinə, çox kiçik ərazisi olan dövlətlərindən biridir. Azərbaycan özünün digər imkanlarına görə də, bir daha deyək, əhali sayına məsələn. Bu baxımdan 10 milyon dünyada seçkin böyük əhali sayı deyil. Və bugün bizim qabağımızda məqlub olanlar, Ermənistan kimdir ki bizim qabağımızda məqlub olan? Böyük güclər məqlub oldu, diz çöktü Cənab İlham Əliyevin qarşısında. Onların məqlubiyyətinin kökündə bilirsiniz nə dayanırdı? Onlar Cənab İlham Əliyevə 10 milyonluq bir xalqın prezidenti kimi baxırdılar. Yalnız və yalnız. Amma bizim ən böyük gücümüz bizim liderimizin vizyonudur. Bizim lider qlobal oyunçudur. Və bu mənada Cənab Prezident görün nələrin öhdəsindən gəldi. Bax, vətən müharibəsində nə 1-ci Qarabağ, nə 2-ci Qarabağ müharibəsində, eyni zamanda həmçinin antiterror tədbirlərində biz təşəbbüskar tərəf olmamışıq. Vətən müharibəsinə qədər biz bu və ya digər formada sülhə ümid edirdik, dialoqa ümid edirdik. Cənab Prezident özü deyir, Paşinyan çıxdı öz dili ilə dedi ki, Qarabağ Ermənistandır nöqtə. Cənab Prezident göstərdi ki, nida necə qoyurulur o bölgədə. Antiterror tədbirlərinə qədər
Biz hələ də nəyəsə ümid edirdik. Biz hələ də ümid edirdik ki, bu müharibə, bu əzilən başlar, fərari Ermənistanlı, fərari insanları ki, bütün əhali gördü, döyüş ruhu öldü. Biz fikirləşirdik ki, bunun hesabına Ermənistan bəlkə geriyə addım ata, özünə gələ, o separatçılar özünü buraxa. Bu da olmadı və üstəlik sentyabrın 2-sində bizim səbir kasamız daşdı. Üstə gəl, sentyabrın 20-sindən sonrakı dövrdə xatırlayırsınız, bizim polislərimiz şəhid oldu, mina qurbanları nə qədər sayı artdı və üstə gəl, biz bu 3 il ərzində nə görürdük? 2021-ci il istehsalı minalar gətirilib bastırılırdı. Fransadan, təlimatçılar, digər ölkələrdən gəlib Qarabağda o zaman, o Xan kəndində, o tapdaq altında olan torpaqda o zaman gəlib anti-Azərbaycan qüvvələr hazırladılar və Ermənistan silahlı qüvvələrinin hissələrini oradakını gücləndirirdilər. Separatçı ordunu, bandit, quldur dəstəni gücləndirirdilər. Cənab İlham Əliyev belə bir məqama son qoydu. Bilirsiniz, mən bir daha deyirəm, biz buna Azərbaycan kimi əhalisi də, ərazisi də kiçik olan bir dövlətin tərkibində 20%-lıq bir ərazinin də tərkibində kiçik bir ərazinin təmizlənməsi kimi baxmırıq. Bu qlobal hadisədir. Bəli, ona görə də mən düşünürəm ki, prezident İlham Əliyevdən bir iqtibasa baxaq. Məmnuniyyətlə. Tamamilə yerinə düşəcək. Buyurun. İkinci Qarabağ müharibəsi başa çatanda Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında qeyri-rəsmi razılıq əldə edilmişdi ki, heç nə orada dəyişilməyəcək. Yəni, necə var, elə də qalır. Və təbii ki, orada qanunsuz seçkilərin keçirilməsi bu razılaşmanın da pozulması idi. Bildiyiniz kimi, sentyabrın 9-unda bu qanunsuz seçkilər keçirilmişdi və o ikinci qırmızı xətt idi. Çünki birinci qırmızı xətt Ermənistan baş naziri Paşinyanın sentyabrın 2-sində separatist rejimə təbrik məktubunun göndərilməsi idi. Bu həm qırmızı xəttin pozulması idi, həm də ki, ümumiyyətcə, çox təzadlı bir addım idi. Çünki ondan qabaq Ermənistan baş naziri Qarabağı Azərbaycan torpağı kimi rəsmən tanımışdır və bunu dəfələrlə bəyan edirdi. Belə olan halda onda bu təbrik nədir? Və sentyabrın 9-undan sonra təbii ki, artıq başqa variant qalmamışdı. Xüsusilə nəzərə alsaq ki, mina terroru bizə qarşı davam edirdi və bizim bir neçə hərbçimiz o hadisələr ərəfəsində mina terrorunun qurbanı olmuşdu. Antiterror əməliyyatı çox uğurlu keçirilmişdir, peşəkarlıqla. Hərbçilərimiz böyük qəhrəmanlıq göstərmişdilər və deyə bilərəm ki, deyilir ki, 23 saat neçə dəqiqə, amma əslində əməliyyat daha qısa müddət ərzində tamamlanmışdır. Biz bütün nəzərdə tutduğumuz mövqələrə çıxdıq, bütün kommunikasiyalara sahib olduq, bütün təpələri götürdük və faktiki olaraq separatçıların təslim olması qaçılmaz idi, yəni labüd idi. Təslim olmasaydılar, məhv olacaqlar. O başqa variant ola bilməzdi. Sayın Səfirim, burada siz bir usta bir diplomatsınız əslində. Yəni, iyi biliyorsunuz, uluslararası yəni, platformalarda nələr baş verir bu türlü hallarda bir ölkəni qaralamaq üçün. Və siz də təsdiq edə bilərsiniz ki, Bəruz müəllimə də sual verərkən dedik, əllərindən gələn hər şey etdilər ki, bizi qaralasınlar. Bəs biz nə yaptıq, Sayın Səfirim? Yəni, o türlü, Zaur müəllim də təsdiq edə bilər, o türlü baskılar altında, yəni Fransasından tutmuş, ABD-yə qədər, oradakı güclərə qədər, hər yerdə, devlətlər səviyyəsində, diasporalar, yəni açıq, qapalı dəstəkçiləri çox idi da Ermənistan, elə deyilmi? Yəni, fakt ki, bizi Türkiyədən başqa, yəni açıq müdafiə edən, qırmızı xəttimiz Azərbaycandır deyən başqa ölkə var idi mi? Yox idi, açıq danışaq. Amma Ermənistanı işğalçı olmasına rəğmən, Xocalı soyqırımını törətməsinə baxmayaraq müdafiə edirdilər. Biz bu oyunu nasıl pozduq, Sayın Səfri? Çox təşəkkür edirəm. Seyircilərə selamlamaq istəyirəm. Öncəliklə, 1 sentyabrda geçən parlamento seçkilərini təbrik ediyorum. Çox demokratik, sərbəst və şeffaf şəkildə geçdi. Bu seçkilər
Can Azerbaycan'ımıza, Türk dünyasına hayırlı olsun. Yeni dönemde yeni parlamentoyla Can Azerbaycan'ımız dünyada daha da güçlü olacaktır. Seçkilerin şeffaf ve demokratik geçmesi herkesi sevindirdi. Ayrıca kimse müdahale edemedi. Bu da Azerbaycan'ımızın uğuru olarak kabul ediyoruz. İşte başka ülkelerde Sırbistan'da nasıl müdahale ettiler, Gürcistan'da da aynı şekilde yapıyorlar. Ama Azerbaycan'ımıza dokunabilemediler. Şimdi gelelim sorunuza. Şimdi 30 yıl işgal altında kalan bir Azerbaycan toprakları ve Birleşmiş Milletler'in 4 kayıtnamesi, 3 ülkeden gelen hemsedirler. Böyle zamana oynadılar. Sandılar ki biz bunu unutacağız. Bu toprakları bizim ait, Azerbaycan'ımıza ait bu toprakları Ermenistan'a bırakacağız. Hiçbir zaman Cenab Prezident olsun, Ali Başkomutan olsun, hiçbir zaman vazgeçmedi. Ve her zaman bu orduyu güçlendirmek için, toprakları geri almak için çalıştı. Neften gelen gelirleri ordunun güçlenmesine harcadı. Bu çok önemli. İşte herkes bunu bilmesi lazım ki bugün Azerbaycan ordusu 44 günde topraklarını berfa ettiyse, düşman işgalinden kurtulduysa bu neften gelen gelirlerin ordunun güçlenmesi için harcanmıştır. Sonra bu tarihi zafer ders kitabı olarak okutulmalıdır. 44 günde büyük bir bölümünü elde ettik. Ayrıca bizim işte Laçin olsun, Adam olsun, oraları da Kelbecer bir kurşun atmadan alabildik. Yine gündemimize ne girdi? Zengezur Dehlizi girdi. Bu o kadar önemli ki Zengezur Dehlizi. İnşallah ona da geleceğiz. Gelelim anti terör operasyonu. Cenab-ı Prezident söylediği gibi 2 Sentember'da gönderilen tebrik mektubu, 9 Sentember'da yapılan seçkiler bardağı taşırdı. Gerçekten Azerbaycan'ımızın sabrını taşırdı. Değerli milletvekilim söyledi, Azerbaycan savaşta dinç ahaliyi koruyan, zarar vermeyen yegane devlettir. Bunu herkes bilmesi lazım. Ermenistan işte Gence'yi 2 defa bombalarken, terteri bombalarken Azerbaycan'ımız dinç ahaliye bir zarar vermedi. Yine antiterör operasyonu. Nedenini Cenab-ı Prezident biraz önce açıkladı. Antiterör operasyonu sırasında da dinç ahaliye çok dikkat etti. Bir tane ölü yoktur. Dikkat etsinler ve hep kendi rızalarıyla oradan göçtüler. Hiç kimse onları buradan gidin demedi. Hiçbir ülkesi içerisinde başka ülkelerin vatandaşını istemez böyle grup halinde ve tehlike arz eder. Onun için Azerbaycan'ımız kendisine zarar veren ve defalarca uyarılmasına rağmen o terör yuvalarını kökünden kazıdı. Buna da hiç kimse itiraz edemez ve zorla gitmemiştir oradaki Ermeniler. Ve Cenab-ı Prezident söyledi, vatandaşlık şartlarını da açıkladı. İsterlerse kalabilirlerdi. Ama göçtüler, onların kararıydı. Ve gidenler de öyle gözyaşlarıyla gitmedi. Eşyalarını aldı gitti. Bizim şeye baktığınız zaman birinci Karabağ zorla gönderildiler, katledildiler, şehit edildiler. Ama onlar kendileri gittiler. Sayın Beyciğim, burada Türkiye Türkçesinde bir ifade var. Algı operasyonu. Yani önceden ön yargılı davranışlarla Azerbaycan'ı yani dünyada tekleme için, beynəlxalq təşkilatlarda gözdən salmaq üçün və istədiklərinə nail olmaq üçün Azərbaycana qarşı sanksiyalar məsələsi bu xatırlayırsa bu ifadələri yəni qərb mətbuatında, erməni mətbuatında və digərlərində sanksiyalar olsun, Azərbaycan etnik təmizləmə aparacaq. Bunlar hepsi algı operasyonu deyil. Algı operasyonu. Yəni bir dünyada qara propagandanın vasitəsilə bir ölkənin ölkəyə qarşı yani hansısa bir belə deyək ki, adımlar atmaq üçün oluşturulan bir
algı operasyonudur bu. Evet, algı operasyonu hazırladılar ve bunu gördük. Sayın Səfrim, nasıl pozduk bunu, bu oyunları? Çünkü bu çok ciddi şekilde, zarar ben bu sualı hem de size veririm, çok ciddi şekilde düşünülmüş bir planlar idi. Çirkin planlar idi, qara planlar idi. Hər gün bu analitiklə məşğul olan adamlar, yani sizlerin hepimiz, hamımız burada bunu görürdük. Ne etmək istəyirlər və bu işin nereye aparmaq istəyirlər? Sorum oldu. Biz, bizim millətimizin lideri, Prezident İlham Əliyev, Azərbaycan dövləti və o cümlədən də Türkiyə ilə təbii ki birlikdə, müttəfiqimiz olan Türkiyə ilə birlikdə bu oyunu necə pozduq və bunun qarşısında hangi argumentləri biz qoya bildik və qəbul elətdirə bildik. Bu çox önəmli sorudur. Bax, bu haqda təcrübəli diplomat olaraq, yəni açıq konuşalım həm də, millətimiz görsün. Buyurun Sayın Səfrim. Şimdi söylediğiniz gibi bir algı operasyonu yapıldı. İşte Azərbaycan işte, Hocalı'nın şeyini alacak, sasını alacak, öldürecek. Ve Batı'yı bizim üzerimize kışkırtmaya başladılar. Ama Cenab-ı Prezident o kadar dahi bir lider ki, hepsini bunu gördü. Yani gerçekten bu oyunu Cenab-ı Prezident'in öngörülüğü ve liderliğiyle biz bu şeyi bozduk. Hiç yanlış adım atılmadı hiç. Antiterör operasyonu sırasında biraz önce söyledim. Ne yaptık? Dinç Ali'ye dikkat ettik. Aynı şekilde terör odaklarına hızlı bir şekilde girdik. Yani Batı hazırdı aslında. Ne oyunlar oynandı? İşte Fransızlar olsun, Avrupa Birliği'nden olsun, herkes Ermenistan'ın yanındaydı dediğiniz gibi. Ama bu oyunu zeka bozdu. Kimi zekası bozdu? Cenab-ı Prezident'in. 44 günlük savaş sırasında da direndi. Herkes üzerine geldi. Zenklere çıkmadı. Hiç kimsenin zengine çıkmadı. Kaç defa Fransa Cumhurbaşkanı telefon etti. Çıkmadı. O bildiğini yaptı. Ne diyordu? Ben neyi ne zaman yapacağımı yaxşı bilirim. O gerçekten bizim için, Türk dünyası için çok büyük bir liderdir. Ve 44 günlük savaşı kendisi asker ve Azerbaycan halkının desteğiyle kazanmıştır. Ve 23 saatte bir operasyon yapıyorsunuz. Ve kimsenin burnu kanamıyor. Dinç Ali'ye dokunulmuyor. Bu da bu algı operasyonunu boşa çıkarttı. Herkes gördü ki Azerbaycan insan haklarına hürmet eden, beynelhalk hukuk kurallarına uyan bir Azerbaycan. Kimse bir şey diyemiyor. Şimdi kimse bir şey söyleyebilir mi ki Azerbaycan oradaki Dinç Ali'ye eziyet verdi, zorla götürdü? Hayır. Evet, onun için alnımız ak. Evet. Alnımız ak. Bileğimiz de güçlü. Bunları hepsini gördük. O bileği de görürsünüz ekranlarda. Evet. O bileği görürsünüz. Rejissorumuzdan xahiş edirəm o kadrları sesli olarak versin. Bir daha Ermənistan'ı silahlandıranlar görsün bu görüntüleri. Buyurun. Komutan! Komutan! Aslanlar kimi savaştı, aslanlar gibi savaştı. Yani görsünler herkes bu görüntüleri. Şunu bilsin. Evet.
44 günlük vatan her muharebesi... Her Türk asker doğar öyle mi? Evet, aynen. 44 günlük vatan muharebesini kazanmış, tarih yazmış. 23 saat süren anti-terör operasyonu kazanmış bir Azerbaycan ordusu vardır. Bugün daha da güçlüdür ve büyük bir tecrübe kazanmıştır. Evet. Onun için buna dikkat etsinler. Yani ne Fransa'ya, ne Amerika'ya, ne Rusya'ya, ne başkalarına göstermelik olsun diye bu işleri yapmadık ki. Ya bizim çocukla, kadınla, yaşlıyla ne işimiz var Behruz Bey? Bizim olanı aldık. Yani biz örfümüzden, adetimizden, genimizden, keçmişimizden, babalarımızdan aldığımız irsi zar müəllim, öyle değil mi? Biz bunu gösterdik bu ameliyatlarla ve oynanılan o oyunu necə pozallar? O Zbigniew Brzezinski'nin meşhur kitabı var bilirsiniz, Böyük Şahmat Taxtası. O Böyük Şahmat Taxtasında necə Grossmeister kimi məsələləri çözmək olar, bunu göstərdikdə zarvan, elə deyil? Bəli, və yaxşı olardı ki, bugün Ermənistan vətəndaşları, Ermənistan cəmiyyəti, Qarabağ erməniləri bu kadrlara çox yaxşı baxsınlar. Məndən əvvəl qonaqlar artıq bir il əvvəl baş verənlərlə bağlı ətraflı danışdı, ona görə həmin hadisələrlə bağlı təkrarçılıq etmək fikrində deyiləm. Biz əgər dünən Şahramanyanın çıxışına nəzər salsa, biz Qarabağ ermənilərinin, Şahramanyan hansı ki həmin o hadisələrdən sonra yeri gəlmişkən kapitulyasiya imza atdı, Dağlıq Qarabağ Respublikasının artıq mövcud olmadığını, onsuz da mövcud deyildi, bildirdi və öz səlahiyyətlərini, öz qondarma hökumətinin səlahiyyətlərini buraxıldığını dedi. Nədənsə bir il keçib artıq demək hansısa mənada deyəsən, bu hadisələri unudub, bu kadrlarla Şahramanyanlar və digər həmin hadisələrə qayıtmaq deyəsən istəyənlər unutmasınlar ki, bir daha Azərbaycan ordusunun dəmir yumruğu artıq bu dəfə digər ərazilərdə onlar kimi mənfur şəxslərin üzərində dayana bilər. Çünki biz bilirik, bugün də Qərbi Azərbaycan icmasının bəyanatı var. Dünən Şahramanyan Qarabağ ermənilərini təbrik etdi və bildirdi ki, onlar Azərbaycana mütləq şəkildə qayıtmalıdırlar. Dünən Qondarma Respublikanın parlamenti, hansı ki nədənsə hələ də bəyanatlar verir Ermənistan ərazisində oturaraq, bəyanat verdi və bildirdi ki, Ermənistan hökuməti danışıqlarda mütləq şəkildə Qarabağ ermənilərinin qayıdışı məsələsini gündəmə gətirməlidirlər. Onlar hamısı bilsinlər ki, bir il ərzində Ermənistan hökumətinin apardığı siyasət, Qarabağ separatçılarının apardığı siyasət onunla bağlı idi ki, güya ki, Azərbaycan ərazilərini tanıyaraq vaxt tutsunlar, 2027-ci ildə konstitusiyanı güya ki, dəyişəcək Nikol Paşinyan və həmin andaca özlərinin güclənməsi üçün, bugün biz görürük, Zəngəzur bölgəsində hərbi istehkamlar qurulur, bugün biz görürük ki, artıq təkcə müdafiə xarakterli deyil, həm də hücum xarakterli silahlar alınır və onlara cavab olaraq Azərbaycan tərəfinin mövqeyi, biz hadisələri əgər təhlillə çıxış etsək, o zaman qeyd edə bilərik ki, bizim hədəflərimizin bir neçə istiqaməti var məncə. Bu birincisi, Qarabağda məsələnin həll edilməsindən sonra artıq bu səhifə dünəndə qalıb, bu səhifə artıq həll edilib, artıq bu səhifənin bir daha təkrarlanmaması üçün, bizim dövlət təhlükəsizliyimiz üçün hadisələr Qarabağ ətrafında, Zəngəzurda və digər bölgələrdə cərəyan etməlidir. Və Şahramanyanlara cavab ondan ibarətdir ki, birincisi, Qarabağ ermənilərin qayıdışı məsələsi müzakirə predmeti heç kəslə olmayacaq, hətta Ermənistan hakimiyyətindən belə. Təsadüfü deyil ki, Nikol Paşinyan özü belə onların qayıdışı məsələsini müzakirə etmir və artıq rəsmi statistik ondan ibarətdir ki, ermənilərin, Qarabağdan köçən ermənilərin Ermənistandan son 3 ayda 23 min rəqəbində yenidən xarici ölkələrə köç etməsi. Həm də olmayan vətəndaşlığı da alıblar. Nə qədər rəqəmlər səsləndir? Vətəndaşlıq alanları da var, xarici köçənləri də var. Bu onu deməyə səsləndir ki. Zahar mənim, burada biz əslində Arsaxı tanıya da bilərik. Marsaq adıyla Marseldə yaratsınlar, elə deyil mi? Aynen. Yəni, ikinci erməni dövləti o bəli, ərazidə bəli. Qurulsun. Çünki Fransa demir ki, ermənilər üçün dövlət qurulmalıdır və s. Biz də, mən öz fikrimi deyirəm, bir jurnalist olaraq, Marsaq Xalq Demokratik Respublikasını Fransa ərazisində tanıya bilərik. Tanıma məsələsi artıq getdi. Bəli. Bu köynədə qaldı, bu artıq dünənki səhifədir. Çünki bugün, Fransa çox canfəşanlıq edir bu məsələdə. Əlbəttə, əlbəttə. Bəli. Bugün Fransa canfəşanlıq edir və Fransa kimi ölkələrə mən düşünürəm, bizim cavabımız ondan ibarət ola biləcək həm də ki, Zəngəzur və Göyçə gölünün ortasından tamamilə şərti sərhədlərə qədər olan ərazi
buffer zonu elan edilsin, silahsızlaşdırılmış bir bölgə elan edilsin və orada ancaq Ermənistan ordusunun yüngül çaplı silahlarından istifadə edilməsinə icazə verilsin. Niyə bugün 30 il ərzində işğal altında olan torpaqlar üzərində olan erməni ordusu güclənir? Məgər Azərbaycan buna imkan verməlidirmi? Bizim qarşımızda 1-ci və 2-ci Dünya müharibəsindən sonra Almaniya və Yaponiya nümunələri var. Bizim qarşımızda İraq nümunəsi var 20-ci əsrin sonlarındakı. Müharibədə işğalçı obrazında olan dövlətin öz fəaliyyətinin nəticəsi kimi onu tənbəh etməyin ən gözəl yolu məhz demilitarizasiyadır və bununla bağlı artıq bu günlərdə bəyanat da səsləndirilmiş Azərbaycan tərəfindən yeri gəlmişkən. İkinci məsələ nədən ibarət? İkinci məsələ bu fərzona ilə bağlıdır. Əgər erməni ordusu tərəfindən Azərbaycan ordusuna atəşlər açılacaqsa, əgər onlar əldə etdikləri yeni silahlardan bizim üzərimizdə istifadə edəcəklərsə, bizim ordumuzun tam hüququdur ki, orada bir karton zona, bu fərzona yaratsın və Paşinyan düşünməsin ki, o beton şitlərlə kiminsə qarşısını alacaqdır. Və ən nəhayət, üçüncü, bugün icmanın bəyanatı da var bununla bağlı ki, Azərbaycanlılar öz doğma bəli, yuvalarına qayıtmalıdırlar və Şahramanyanlılar nə qədər çox Qarabağ erməniləri haqqında danışacaqlarsa, o qədər çox və yaxşı şəkildə başa düşməlidirlər ki, ilk növbədə Azərbaycanlıların qayıdışı məsələsini onlar həll etməlidirlər. Təsadüfü deyil ki, Nikol Paşinyan 3 gün əvvəl öz bəyanatında qeyd etdi ki, Azərbaycan Konstitusiyasında Ermənistana ərazi iddiası var. Paşinyan çox yaxşı bilir ki, bu belə deyil. Azərbaycan Konstitusiyasında belə bir anlayış yoxdur. Müstəqillik haqqında bəyannamədə Azərbaycan Xalq Cümhuriyyətinin biz varisi olduğunu elan etmişik. Səhv mi etmişik? Niyə də yox? 114 min kvadrat kilometr ərazinin biz varisi olduğunu qeyd etmişik. Siz edə bilərdiniz, amma siz niyə etmədiniz? Yox, həm də Zahar bəy, burada burada 9 min kvadrat kilometr əraziyə malikdir. O da yenə də bizim torpağımız idi, İrəvan xalqının ərazisi və burada əslində necə deyirlər, Paşinyan etiraf deyir. Yəni əgər sən istiqlaliyyət bəyannaməsini 1918-ci il may ayının 28-də Tiflisdə qəbul olunmuş Azərbaycan Demokratik Respublikasının istiqlaliyyət bəyannaməsinə bu qədər xoflu yanaşırsansa, deməli bunun səbəbi var. Yəni sən bilirsən ki, 9 min kvadrat kilometr ərazidə, İrəvan xalqının ərazisində Azərbaycan xalqının iradəsinə zidd olaraq orada Ermənistan qurulmuşdur və sonradan bəs bu gün Ermənistan ərazisində qədərdir. Deməli sən bilirsən ki, bu tarixi faktdır. Ona görə ondan xoflanırsan. Xoflanırsan, istiqlaliyyət bəyannaməsi Azərbaycan Konstitusiyasından çıxarılsın deyirsən. Yeri gəlmişəm. Bu etiraf deyil mi Zahar bəy? Başqa bunun adı nədir? Bu məsələni Nikol Paşinyan Ermənistanda olan siyasi partiyalardan daha yaxşı başa düşür. Məsəl üçün, Paşinyan dəfələrlə qeyd edib ki, gəlin biz Qarabağ haqqında yox, bugünkü Ermənistan Respublikasının əraziləri və torpaqları haqqında düşünək və onların necə əldən verilməməsini düşünək. Baxın, görürsünüz, burada artıq Paşinyan əslində erməni cəmiyyətinə bir mesaj ötürür ki, siz Şərqi Zəngəzur və Qarabağ deyərək bugünkü Ermənistan əraziləri hansılar ki, tarixi Azərbaycan torpaqları üzərində qurulub, onların itirilməsinə gətirəcək hadisələri edirsiniz. Yəni, bugün faktiki olaraq düzdür. Paşinyanın özü də burada çox güclü günaha, çox böyük günaha malikdir. O mənada ki, bugün fransızları digərlərini doldurub Zəngəzuru, onların generaliteti, onların instruktorları orada təlimlər keçirir Ermənistan ordusuna. Amma hər kəs bilməlidirlər ki, və hər kəs bunu çox yaxşı bilməlidir, qonşu ölkələr də, beynəlxalq güclər də, vaxtı ikən Azərbaycan prezidenti hər kəsə bildirirdi ki, gəlin bu Qarabağ məsələsini həll edək, siz də bu qalibiyyətdən pay alın, Ermənistana təzyiq edin, presing edin. Onlar bunu etmədilər, amma nə baş verdi? 44 günlük müharibə oldu. 44 günlük müharibədən sonra antiterror tədbirləri oldu. Yenə də onlar bizə kömək etmədilər və Qarabağ ermənilərini silahlandırırdılar. Orada öz instruktorlarını göndərdilər. Bununla bağlı çox yaxşı kadrlar da var və ASTV-də də digər telekanallarda da. ASTV əməkdaşları bir rolik də hazırlayıblar, Zaur müəllim. Bu antiterror bizim əməliyyatımızla bağlı. İndi mən bitirim cümləmi. Bitirin. Deməli, kömək edirdilər və s. Amma Azərbaycan nəhayət ki, məqsədinə çatdı. Bugün isə biz deyirik. Qərbi Zəngəzur bölgəsini silahlandırmayın. Qərbi Zəngəzur bölgəsindən Azərbaycana qarşı istifadə etməyin. Konstitusiyanı dəyişin və qondarma Respublikanın bütün simvollarını Ermənistandan rədd edin. Əgər beynəlxalq ictimaiyyət, qonşu dövlətlər köhnə hal-əhvallarında davam edəcəklərsə, sərhədlərin dəyişilməzliyi ilə bağlı, Zəngəzur dəhlizinin açılmaması ilə bağlı, Konstitusiyanın dəyişilməməsi ilə bağlı,
O zaman Azərbaycan yenə də vadar olacaq, öz müttəfiqləri ilə hərəkətə keçsin. Elə ASTV-nin göstərdiyi video kadrlarda onlar üçün bir örnək və nümunə olsun ki, bu günlər qayda bilər. Rejissor təzik altında qoyursun məni, baxarım. Amma bir cümlə işlətdi, Sayın Səfirim. Dedi ki, Azərbaycanın suveren hüquqları yaranacaq ki, demilitarizasiya məsələsində, çünki təhdid görəcək, elə deyil mi? Bunu, elə bəli, bunun artıq presincentləri var. Bəli. Sayın Səfirim, uluslararası hüquqda, beynəlxalq hüquqda bizə haqq verir də bu konuda. Yəni, milli təhlükəsizliyimiz təhdid altında olarsa, biz təbii, addım ata bilərik. Elə deyil mi? Bu zon yaratmaq zorunda, yəni demilitarizasiyon olan bölgəyi yaratmaq zorunda, çünki komşu ülkeyi təhdid ediyor. Onun için Elar bəy, bir məqam deyim, çox qısa. BMT nizamnaməsinin 51-ci maddəsi, eyni zamanda 25-ci maddədə də buna müvafiq bir məqam var. 51-ci maddəsi bizə tək, yaxud hər hansı müttəfiqimizlə, o cümlədən Türkiyə ilə birlikdə özümüzü müdafiə hüququna təminat verir. Bəli, nəfsi müdafiə deyilir. Nəfsi müdafiə, bir də Şuşa bəyannaməsi. Bəli, Şuşa bəyannaməsi o da önəmlidir. İndi Daşkənd bəyannaməsi də var. Daşkəndimiz də var, tabii. Bəli, bu arta-arta gedəcək, bunu da bir mesaj olaraq algılasınlar. İndi video çarxı istərdik, təqdim edək Sayın Böyülçümüz. Baxaq, tamaşaçılarımız da baxsın. Həqiqətən də tarixi anlardır. Buyurun. Yurdumun gücü diye bir kitap yazılması lazım. Evet. Sizin artık tecrübeniz var Sayın Səfirim. Zaten yazmışsınız 44 günlük vətən müharibəsiyle bağlı kitap. Bəhruz müəllim. Bu məsələlər Ermənistanın yani bu yaxın tarixindən, yani zorla yazılmış belə deyək də uydurma tarixindən həmişə yan keçmir. Hətta öndə olub. Hansı məsələlər terror? Siyasi terror, biz bilirik Cumhuriyet xadimlərimizə elə o illərdə necə terror aktları həyata keçirdilər. Türkiyəli qardaşlarımıza qarşı, səfirlərə, diplomatlara qarşı etdikləri terror. Bakı metrosunun patladılması xatırlayırsa 90-cı illərdə terror, terror, terror. Bu, erməniliklə adı paralel çəkilən bir məfhuma çevrilir. Amma indi yenə də nə baş verir? Yəni, hər gün məlumatlar alınır ki, hansısa tələbə, erməni tələbə Chicago'da. Amerikada, Amerika Birləşmiş Ştatlarında təhlükəsiz orqanları tərəfindən tutulub. Bu proseslər nədir, Bəhruz müəllim? Gedən yeni bu müzakirələr fonunda bu qədər bəyanatlar və s. və s. Bir də bu terror məsələsi, nədir bu terror məsələsi? Əslində, bu bizi təəccübləndirmir. Çünki qeyd etdiyiniz kimi, ötən dövrün tarixinə baxaq, hətta SSR-i kimi kifayət qədər qapalı və güclü təhlükəsizlik sistemi olan bir ölkədə ermənilər terror törətmişdilər. Moskva xatırlayırsınızsa metrosunda. Yəni, bu Ermənistanın dövlət siyasətidir. Ermənistanın dövlət siyasəti terror üzərində qalıb. Bugün dünyada təşkilatlanmış çoxsaylı terror təsisatları var. Onların böyük əksəriyyəti erməni terror təsisatlarıdır və Fransa tərəfindən himayə olunan. Bugün tək-tək, bəlkə də yeganə nümunədir ki, Ermənistanın Daşnaqsütun təşkilatı bu terror təsisatı olaraq bugün partiyalaşıb parlamentdə təmsil olunur. Yəni, Ermənistan parlamentində terrorçu barındıran, terrorçu saxlayan, millət vəkili kreslosunu terrorçuya verən yeganə dövlətdir. Və belə bir dövlətin
Ermənistan dövlətinin rəhbərliyində terrorçu olub. Sergi Sarkisyan tam mənada terrorçudur. Terrorun tərifi var. Terrorçuluğun tərifi var. Hüquqi anlayışdır. Bu, hansısa mənəvi hisslərlə dilə gətirdiyimiz anlayış deyil. Bu, hüquqi anlayışdır. Terora verilən tərif Sergi Sarkisyanın, Robert Koçaryanın fəaliyyəti ilə hərfiyyən üst-üstə düşür. Bunlar terrorçulardır. Yəni, Ermənistan dövlətinə rəsmən terrorçular rəhbərlik edib və Paşinyanın özünün ayrı-ayrı zamanlarda verdiyi bəyanatlar əslində terora çağırışı idi. Gəncənin 17 oktyabr 2020-ci ildə bombalanması nə idi? Bəyan etməsi ki, bu, biz tərəfindən verilib bu əmr. Bu, rəsmən terrorun etiraf edilməsidir. Yəni, qarşımızda kim olduğunu biz bilirik. Qarşımızdakı bir terrorçudur, təşkilatlanmış, qayəsi terror olan bir dövlətdir və bu mənada da əlbəttə ki, bu proseslər davam edir. Bu, bir başqa məqam. Başqa bir məqamı da qeyd edim. Bugün dünyada çoxsaylı insan haqları təhsilatları var. Bugün dünyanın öndə gedən məsələsi terrorizmlə mübarizə, təhlükəsizlik. O terrorizmlə mübarizə adı altında dünyanın müxtəlif ölkələrinə sözün əsl mənasında işğal edən, o sözün əsl mənasında ora çökən dövlətlər bugün Ermənistanın terror siyasətinə açıq dəstək verirlər. Ermənistan ordusunun bugün gücləndirilməsi bu ordu deyil, milli özünü müdafiə dəstəsi deyil, ordusu deyil. Bu, açıq şəkildə qonşu ölkənin ərazisini hədəfləyən, işğal status quo-sunu bərpa etmək istəyən, düzdür, ruhu sınmış, amma istənilən halda silahlı qüvvədir. Buna dəstək vermək, o insan haqları təhsilatlarının, onlara dəstək verən ayrı-ayrı qlobal mediasda gücə malik, istiqamətlərin, həmçinin dövlətlərin əsl simasını açıb göstərir. Dəruz mən, bəsə üzr istəyirəm, bu Fransa siyasətində bugün aktiv olan erməni əsilli siyasətçiləri tanıyırsınızmı? Kimlərdir onların, keçmişi nədir? Tam mənada Asalaya qoşulmuş adamlardır. Adam aeroportda Türkiyə, Turkish Airlines-a hücum edən, başında duran bugünləri Fransa siyasətinin məşhur simalarından biridir. Adını da deyə bilərəm, amma məşhurlaşmasın. Bilirsiniz, Bəruz mənim. Tam mənada. Bunlar necə bu terror, Fransa pislədi mi o tələbə ilə bağlı, terrorçu tələbə ilə bağlı hadisəni pislədi mi? Əslində, eşitdiniz mi bu barədə? Niyyətlər üst-üstə düşür deyə. Biz pisləmə eşidə bilmərik. Bu niyyətlər üst-üstə düşür. Necə olur Marsel kimi bir şəhərdə ən azı 6 qlobal miqyasda erməni terror təhsisatı var? Qlobal miqyasda. Fransanın təhlükəsizlik qüvvələri bunu görmür mü? Fransa təhlükəsizlik qüvvələri burada Azərbaycan xüsusi xidmət orqanları, Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında onları yerlə yeksan elədi. Şərqi Avropadan tutmuş Orta Asiyaya, yaxın şərqə bütövlükdə bu əraziləri əhatə edən bir şəbəkə qurmuşdular. Bugün, baxın, dəniz aşırı ərazilərdə terror əsdirir Fransa. Həmin Fransa deyin zamanda Ermənistanın o terror niyyətləri ilə üst-üstə düşür və Fransa ilə Ermənistan üçün terror yuvasıdır. Terrorçular orada yetişdirilir eyni zamanda. Və bu mənada bu bizi təəccübləndirmir. Amma antiterror tədbirləri ilə Müzəffər Ali Başkomandanımız göstərdi ki, daha sonra bizim xüsusi xidmət orqanlarının keçirdiyi əməliyyatlarla biz 90-cı illərin terror qarşısında aciz qalan dövləti deyilik. Biz terrorun qarşısındayıq və biz çoxlarından daha üstün qarşısındayıq. O terror, təsəvvür eləyin, ayrı-ayrı GHT-lərlə yol tapırdı terror ideologiyası bizə. Həm də Bəruz mən, burada yəni, vaxtımız çox azdır indi səfirimizə, yəni, bir cümləni elə səfirimizdə yəqin ki, xarş edədən bu suala cavab versin. Yəni, bunlar, necə deyərlər, bu məsələlərə çox adi baxırlar. Misal üçün, o bugün Azərbaycanın həbsxanasında, yəni, belə deyək də olan, arzusu idi da, Bakıda çay içsin və s. O şəxslərdən biri, bilirsiniz kimi deyirəm, təhdid etmişdi, terrorla təhdid etmişdi Azərbaycanın dövlət adamlarını. Xatırlayırsınız da, müharibənin o devirdə o qara, boz zonanın mövcud olduğu vaxtda bu təhdidləri etmişdi. İndi həmin şəxsi az qala Nobel mükafatına layiq görmək istəyir o Fransa və Fransadakı müvvələ. Azadlığını tələb edirlər. Nədir bunlardır? Yenidən çıxsın, yenidən terrorla məşğul olsun deyirlər. Amma mən bir daha deyirəm. Bu qədər bunların simasını itiriblər də, Bəruz müəllim, elə deyil mi? Yalar müəllim, nə qədər ki, bu bölgədə, mən bu ölkədə deyirəm, Heydər Əliyev siyasi kursu mövcuddur. Nə qədər ki, Cənab İlham Əliyevin rəhbərliyi altında bu bölgə inkişaf eləyir, bu bölgədə bir daha terror ayaq açıb yürüməyəcək. Bəli, təşəkkür edirəm. Sayın Böylüçüm, buna da istəsəniz münasibət bildirin. Amma digər məsələ də var ki, yəni bu cür erməni terrorçuluğuna rəvac verənlər, göz yumanlar ifadəsi doğru deyil artıq. Çünki bunlar əgər bugün Fransa siyasətində
bu adamlar siyasetçi adı altında ayrı-ayrı büyük siyasi partiyalarda təmsil olunlarsa, vəzifələr tuturlarsa, bu Fransız dilində bir la complicité ifadəsi var. Siz bilirsiniz. Bəli, işbirliği deməkdir. Yəni bunun başqa adı var mı? Suçortaq. Buyurun cənab səfir, sizi dinləyək. Bir də bu seçki məsələlərinə də az öncə söyləmişdiniz zaten. Çox müdaxilələr etmək istədilər, amma bizdə alınmadı. Bizdə alına da bilməzdi, çünki dövlətimiz necə lazımdırsa öz yerindədir bütün strukturları ilə bərabər. Amma Qafqazlarda, Ermənistan və digərlərində bu oyunları rahatlıqla oynaya bilirlər. Biz bunu görürük də, ən azından. Şimdi Ermənistan, Ermənilər çox kısıtlı Zaur bəy də terrorla anılıyor. Yani evet. Değerli milletvekilimiz söyledi. Yani yaptıkları eylemleri ben işte görevliydim Fransa'da. 1975'te sefirimizi orada sürücüsünü şehit ettiler ve devam etti. Bu ta ne zamana kadar? 86'ya kadar. Orly'deki patlamaya kadar. Çünkü Orly'de Fransız vatandaşları da ölmüştü. Ondan sonra Fransa Ermenilere karşı bir mesafe koydu. Ama baktığınızda hocalı bir... Ya, mesafe koymadı Sayın Sefirim. O terörçünü azat etmedi mi sonra? Tabii etti. Ermenistan'a gönderir milli kahraman yapmadılar mı? Biraz daha yani evet. Terör eylemini biraz azaltmaya çalıştılar. Çünkü kendilerine dokundu. Yani baktığınız zaman hep Ermeniler terörle anılmıştır. Ankara'da, Esenboğa'da yapılan terör eylemi. Ben birinci Karabağ Savaşı sırasında hepsi terördü. Hocalı katli, soykırımı bir terördü. Hiç acımadan, kanla beslenen bir anlayış. Yani dünyada baktığınız zaman hangi devlet terör devletidir derseniz Ermenistan gelir. Ermeni maalesef bunu söylemek zorundayız. Yaptıkları ortada. Dolayısıyla seçkilerde de dediğimiz gibi Azerbaycan'a müdahale etmek istediler ama Azerbaycan'ın gücü bir daha ortaya çıktı ki burada yabancılar terör eylemi şey yapamazlar, seçkilere karışamazlar. Bu da bizim can Azerbaycan'ımızın gücünü gösterdi. Belki. O gücü milletimize veren liderimiz bir daha. Liderimiz. Demek. Bir daha. Allah ona. Buyurun. Öyle bir güclü ordu yarattık ki. Bugün Azərbaycan Silahlı Qüvvələri istənilən vəzifəni şərəflə yerinə yetirə bilərlər və bunu döyüş meydanında biz sübut etdik. Həm 3 il bundan əvvəl vətən müharibəsi dövründə cəmi 44 gün ərzində düşməni kapitulyasiya aktına imza atmağa məcbur etdik. Eyni zamanda keçən ay cəmi 23 saat davam edən antiterror əməliyyatı bizim gücümüzü göstərdi və yenə də düşmən ağ bayraq qaldıraraq təslim oldu. Biz haqlı olaraq silahlı qüvvələrimizlə fəxr edirik. Bugün burada olmağımızın əsas səbəbkarı Azərbaycan xalqıdır. Azərbaycan evladıdır. Elə bir gənc nəsil yetişdirdik ki, vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedirdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında biz baş əyirik. Biz Azərbaycan xalqı olaraq əbədi onlara borcluyuq. Həm 3 il bundan əvvəl, həm son 3 il ərzində, həm sentyabr ayında keçirilmiş antiterror əməliyyatı zamanı Azərbaycan əskəri zabiti əsl qəhrəmanlıq, vətənpərvərlik, fədakarlıq göstərmişdir. Biz ordumuzla, silahlı qüvvələrimizlə fəxr edirik. Bizim qürur mənbəyimizdir. Buyurun Zaur müəllim, söz sizindir. Əlbəttə ki, Ali Baş Komandan müzəffər lider cənab prezident İlham Əliyevin bu çıxışlarını Azərbaycan xalqı dəfələrlə gözləyirdi, çox sevinclə qarşılanırdı və prezident İlham Əliyev əsrlər bəri
bizim ümid etdiyimiz qələbəni nəhayət ki, bəlkə də heç kimin gözləmədiyi anda Azərbaycan xalqına bəxş etdi. Və gəlin, etiraf edək ki, 2020-ci ilin heç əvvəllərində belə biz düşünmürdük ki, belə yolla, bu cür əzmlə biz Şuşada oturacaq, biz Xocalıda oturacaq, biz digər işğaldan azad olunmuş rayon, qəsəbə və şəhərlərdə oturacaq. Ona görə mən düşünürəm ki, bu böyük tarixi qələbə təkcə Azərbaycan xalqı üçün yox. Bütün dünyada işğaldan əziyyət çəkən hər bir xalq üçün bir nümunə oldu. Və təsadüfü deyək ki, 44 günlük müharibədən sonra biz dünyanın bütün nöqtələrində artıq işğala qarşı mübarizənin geniş vüsət aldığını gördük. Bunu Okeaniyalı oldu, bu Asiya ölkələrində də baş verdi, bu Avropada da, Afrikada da və digər qitələrdə də baş tutmuş oldu. Və bütün xalqlar anladılar ki, beynəlxalq hüququ ölkə özü təmin etməlidir. Bütün xalqlar anladılar ki, bugün dünya 5 ölkənin əlində qalaraq onların dedikləri ilə oturub durmamalıdır. Dövlətlər güclənməlidir, dövlətlər öz məqsədlərinə, ali məqsədlərinə nəyin bahasına olursa olsun yəni, çatmalıdırlar. Yəni, dünya 5-dən böyükdür. Və bəli, Azərbaycan və həm də onu göstərdi ki, Qarabağın və Şərqi Zəngəzurun işğaldan azad edilməsi ilə bölgədə erməni məsələsinə son qoyulmalıdır. Bölgədə bir daha erməni məsələsi adı altında məkirli dövlətlər öz siyasətlərini davam etdirməməlidir. Zahir mənim, Qafqaz xalqları da, Cənubi Qafqaz xalqları da. Yəni, indi biz burada hamımız Qafqazlıyıq da geniş mənada. Qafqaz xalqları özü də bizim millətimizdən nümunə götürməlidir axı. Yəni, bugün milli iradəni ortalığa qoyub necə milli məsələni həll etmək olar? Əlbəttə ki, böyük liderimizin bu böyük yəni, bacarı, siyasi bacarı, diplomatik bacarığı idi. Əlbəttə bu belə idi. Amma həm də nümunə götürməlidirlər. Qafqaz bizdən də millətimizin liderindən də. Amma görmürlərmi ki, bu qərb dairələri və digərləri bura seçkilərə belə müdaxilə etmək istəyirlər. Bunu görsünlər gələk. Hər bir xalqın taleyi bu qədər oyun onun gedir. Başında dayanan liderdən asılıdır. Lider ya xalqları qaranlığa qərq edir, ya xoşbəxtliyə gətirir. Bizim bəxtimiz gətirdi ki, Ulu Öndər və Prezident İlham Əliyev kimi bizim liderlərimiz olubdur. Digər Qafqaz xalqları isə heç də təsadüfü deyil ki, ona görə ki, bugün tamamilə geosiyasi qarşıdurmanın episentrinə çevriliblər ki, düzgün siyasət vaxtında qurmayıblar. Bugün Ermənistanda sünik adlandırdıqları Qərbi Zəngəzur bölgəsində, bugün Gürcüstanda, bugün Şimali Qafqazda ciddi şəkildə artıq ABŞ və Rusiya arasında mübarizə gedir. Bu mübarizə yaxın aylarda və illərdə daha da alovlanacaq. Əgər Zəngəzurda Amerika Birləşmiş Ştatları öz məqsədinə hansısa mənada çatdısa, Gürcüstanda hələlik Rusiyanın məqsədlərinə çatması görünür və son seçkilər, daha doğrusu yaxın vaxtlarda başlanan seçkilər və seçkilərin səhərsi günü ciddi şəkildə mübarizənin yenidən alovlanmasına şahidlik edə bilərik. Amma onlar üçün də, bütün xalqlar üçün də örnək məhz Azərbaycan nümunəsi olmalıdır ki, necə milli maraqları qorumaq olar. Bəli, Zaur Məmmədova, Hulusi Qılıca və Bəhruz Məhərəmova təşəkkür etmək istəyirəm. Çox sağ olun iştirakınızda, maraqlı mülahizələrinizə və təhlillərinizə görə. Beləliklə, əziz tamaşaçılar, proqramımızın sonuna gəldik. Hər şeyi açıq şəkildə öz platformamızda danışdıq və qonaqlarımızın iştirakı ilə təhlil etdik. Görünən nədir? Görünən odur ki, böyük çirkli oyunlar gedir, məqsədli şəkildə Qafqazlara müdaxilə edib, burada öz məkirli niyyətlərini həyata keçirmək istəyirlər. Amma onların qarşısında dayanan kim var? Onların qarşısında dayanan bizim məmləkətimizdir, bizim liderimizdir, bizim xalqımızdır. Hər zaman bizim taleyimizə zaten bu düşüb, yəni böyük güclərin qarşısında dayanmaq və Qafqaz xalqlarını əzilməkdən qurtarmaq. Bu dəfə də nümunəsini ortalığa qoymuşuq. Ermənistan isə nə edir? Ermənistan isə yenə də terror haqqında düşünür, yenə də hansısa bir Qafqaz bölgəsində müharibə yaratmaq üçün planlar qurur, 2027-ci il konstitusiyasını dəyişəcəyik. Siz bunu kimə deyirsiniz, kimə aldatmaq istəyirsiniz? Bu mümkün olmayacaq. Elə bir şansı da əsla Azərbaycan sizə verməyəcək ki, yenidən bu bölgədə qan çanağı yaradasınız. Bu mümkün olmayacaq. Bunu da hər kəs belə bilsin, həm o terrorçulara qucaq açan ölkələr də, eyni zamanda terrordan nəməl alan Ermənistan kimi dövlətlər də. Beləliklə, proqramımızı yekunlaşdırırıq. Sağ olun, gecəniz xeyrə qalsın.